Rəşad, salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Bu benim YouTube kanalım içindir, görüntülər. Demek Rəşad, sən bizim keçən verilişimizə gəldin, iştirak elədin və özünü subay kimi təqdim elədin. Dedin ki, mən subayam. Ondan sonra bir yaxşı məsəl üçün evlilik təklifi eləmək istəyirəm bir yaxşı bir qıza, bir xanıma, belə filan. Və bu sənin bu çıxışından sonra bizə çoxlu sayda insanlar yazırlar ki, Rəşad yalan danışır, yalancıdır o, evlidir olub, ondan sonra uşağı da var onu. Necə o özünü subay kimi burada qələmə verə bilər? Bax nə deyə bilərsən? Eciz bəy, Allah hamının balasını xoşbəxt eləsin. Allah hamının balasını xoşbəxt eləsin. Yəni balalarını da saxlasın, balalarına da kömək olsun. Mən sizə ilk gündən dedim ki, mən ailə haqqında ümumiyyətlə bu şeyə işə qatmaq istəmirəm. Və ailəmin o söhbətlərinlə də gündəmə gəlmək istəmirəm. Sadəcə bu mənim şəxsi işimdir. Bunu heç bir işə qatmaq istəmirəm. Yox, məsələn, evli olduğum və ayrılmağım, bunu deməyin də mən asıl, yəni gizlətməyin. Yox, gizlətməyin, onsuz da mən vaxtı gələndə asılacaqdı. Qaldı ki, siz məndən soruşdu subaysınız, mən də dedim subayam. Bu illər keçib bu söhbətin üstündən, mən bu söhbəti niyə açmalıyam, niyə danışmalıyam? Və qaldı ki, mən keçmişə heç bax vərəqləmirəm, keçmişə qayıtmıram mən. Mən gələcəyə baxıram. Yəni, mən keçmişimdə mən maraqlı olan insan olsaydı, yanımda olaraq. Rəşad, bu qarşı tərəfin məktubunu oxuduqda biz gördük. Bəli, orada yazıb ki, qadın. O deyib, göründüyün kimi deyil, şeydir, Naxçıvandan gəldi bura, ondan sonra küçələrdə qalır, ev yox, plan yox, amma şeydə, sosial şəbəkələrdə özünü zəngin kimi qələmə verdi, bahalı maşınlar deyil, hamısı onun bunun maşınıdır, onun bunun qeymidir, bax nə deyə bilərsin? Xeyr, Allaha şükür, şükür Allah, hər şeydə var, ev də var, eşik də var, həyat da var, baza da var, bağ da var, baxca da var. Yəni, mən Bakıya gələn bir gündən Allahımdan nə istəmişəm mənim üçün qismət eləyibdir, veribdir. Yəni, hər bir şey vardır. Mən nə istəmişəm, Allahdan istəmişəm. Bunların hamısı da var, həyata keçibdir. Mənim bircə istəyim Allahdan bir şey olubdur. Onu da hətta desələr mağazində, böyük bir marketdə satırlar. Mən ən bahalı bir əşyamı satıb, yəni onu almağa hazıram. O bilirsiniz nədir? O sevgidir, qayğıdır, məhəbbətdir. Mən onu axtarırım. Ya onu görmədi sən? Görmədi. Bəli. Allah sənin yolbaşı, o sevgini, o məhəbbəti, o qayğını görəsən inşallah. Allah hamının balasını xoşbəxt eləsin. Amin. Bu bir, yəni ki, necə deyərlər, tək bizim başımızda deyil. Yəni, insan sığortalanmıqdır. Hamının başına gələ bilər, hamının evində var. Allah hamıya kömək olsun. Allah hamının balasını xoşbəxt eləsin. Allah mənə də xoşbəxt eləsin. Yenə deyirəm, mən bura evlənmək adından çıxmamışam. Sadəcə mən müğənni olaraq bu şeylər araşdırılır, çıxır. Hələ çox şeylər deyəcəklər, çox söhbətlər olacaq. Allah hər bir... Elə bundan da dəhşətləri var. Dəhşətləri ola bilər olsun. Yəni, məndən yox qaynaqlana bilər yəni. Allah hamının balasını xoşbəxt eləsin. Mən də bir anamın balasıyam, mən də bir atanın balasıyam. Allah mənə də xoşbəxt eləsin. Bu qədər.